Etnik tərkibinə görə zəngin olan şimal bölgəsində hər bir az sayılı xalqın özünə məxsus milli mətbəxi var. Axsağa türklərində məşhur təamlarından biri sümələk halvasıdır. Novruz bayramında düzəldilən səməndən hazırlanan halva baharın gəlişini tərənnüm edir. Bu səbəbdən də ildə yalnız bir dəfə, Novruz bayramından sonra bişirilir. Qohum və qonşular bir araya gələrək sümələk halvasının hazırlanmasını həyata keçirirlər. Bu həm də Axsağa türklərinin ən qədim adətlərindən biri hesab olunur. Hər ildə bir dəfə bizim o adət ənənələrimizi saxlamaq üçün yazın gəlişi, baharın gəlişi, baharın xoş oluşu, rozulu, bərəkətli oluşu nöqtəyi nəzərdən sümələk pişirik. Sümələk demək, yəni səməni pişirik. Səməni halvası hazırlayırıq. Bunlar toplum olaraq oraya və gəlir. Yəni qonu komşu niyyət edirlər, hərəsi yığılışırlar ortaya. Onlar birlikdə bunu ərsəyə gətirirlər. Yəni bu biraz məsuliyyətlidir, biraz uzun müddətlidir. Həm də ki, qayğılıdır, sevgilidir. Bütün bir-birini bağlayır bunlar. Sümələk halvasının hazırlanmasına gəlincə, əvvəlcə bayram səmənləri ət çəkən maşında çəkilir. Daha sonra çəkilmiş səməninin şirəsi iri qazanlarda 24 saat qaynadılır. Halva hazırlanan zaman qazana daş da atılır ki, bunun da xüsusi mənası var. Niyyət, niyyət deyib atıyırdın ki, kim elçiliyə getmək istəsən, bir qız almaq istəsən, oğul evləndirmək, qız köçürmək. Niyyətin varsa atıyırdın ki, Allah məni o niyyətə ulaşdı. Ona ulaşdıqdan sonra o ili sən o həyatında büşürüyürsün. Mənim də uşaqlarım hepsi Türkiyədədir. Mən də niyyət etdim ki, Allah məni onlara qavuşdurmayı qismət etsin. Bir yerdə yaşayaq, o gündə mən də büşürəcəm belə. Sümələk halvasının hazırlanmasını Axsağa türklərinin yaşlı qadın nümayəndələri həyata keçirirlər. Gənclər isə bu zaman baharın gəlişi münasibəti ilə rəqs edir, mahnı oxuyurlar. Qeyd edək ki, ötən əsrin 40-cı illərində indiki Gürcüstan ərazisindəki tarixi yurdlarından didərgin salınan, Stalinin əmri ilə Orta Asiyaya sürgün edilən Axsağa türkləri üzləşdikləri məşəqqətlərə, dözülməz həyat şəraitinə rəğmən milli özəlliklərini, mədəni irs və etnografik xüsusiyyətlərini, adət-ənənələrini qoruyub saxlaya biliblər. Bugün Azərbaycanda yaşayan Axsağa türklərinin sayı 70 minə yaxındır. Onlar Respublikamızın 32 rayonunda yaşayır. Şimal bölgəsində isə 15 mindən artıq Axsağa türkü məskunlaşıb.